Səbinə, icazə ver, xayiş edək, səhnədən getməyəsən. Biz davam edirik, hörmətli tamaşaçılar və dəyərli tədbir iştirakçıları. Yəqin ki, siz bu fikirlə də razılaşacaqsınız ki, Ələkbər Tağıyevin duyğuları, ehtizaza gətirən mahnıları bütöv bir nəslin yaddaşına həkk olunub. Arzular dueti də bu sırada öz layiqli yerini tapıb. Beləliklə, Ələkbər Tağıyev Arzular qarşınızda çıxış edir duet olaraq. Azərbaycan televiziyası və radiosunun solisti Səbinə Ərəbli və Ariz Hüseynov.